Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Brilliant Dadaşova ötən gün dünyasını dəyişən əməkdar artist Zöhrə Abdullayeva ile bağlı paylaşım edib. Bir az xəbər verir ki, sənətçi Instagram hesabında status yazaraq Abdullayevanın səhhətinin ağır olduğunu əvvəldən hiss etdiyini və yuxusunda gördüyünü deyib. Vəfasız dünya. Yuxum yenə də çin çıxdı. Bugün səhər Zöhrə xanıma mesaj yazdım. Zəng etməyə qorxdum ki, birdən yatar narahat etməyib. Yazdım ki, səndən nigaranam.